Birinci dəfə düzəltdirdim, polirovka verdirdim maşın bazarında. Şəffaf idi. Biraz keçəndən sonra gördüm soldu, cızıqlar qaldı. Getdim başqa ustanın yanına. Dedi ola bunu nə günə qoyublar bunlar. Bunlar ucubsə. Bu alınmaz. İndi də usta tapa bilmirəm ki, sözünə çıxı təmizləsin. Yəni boyunlarını çəkmirlər ki, çox cızıq-cızıqdır düşüb xətlər üstünə. Buna evə problem də qalıb. Yəqin ki, faranı təmiz dəyişmək lazımdır. Bir çox sürücü saralmış avtomobil faralarını cilalatdırsa da, bu qeyri-peşəkarlar tərəfindən edildikdə faralar əvvəlkindən daha pis olur və dəyişilməli olur. Mütəxəssislər isə bunun bir neçə səbəbinin olduğunu bildirir. Bəzi yerlərdə, bəzi ustalar götürürlər onu qurubu, rusa, qobu şükürka ilə şükürkalayırlar, bir qatını çıxarırlar, sonradan o qatı əmələ gətirmək olmur. Hər hansı bir diş pastası ilə, nə bilim, qab şampunu ilə istifadə eləmək olmaz. O, 2 gündən sonra, 3 gündən sonra ondan da pis hala düşür. Faraların cilalanması isə 3 mərhələdən ibarət olan prosesdir. Çox narın şükürkadır. Narın şükürka ilə gördüyünüz kimi, bax, yüngül, çox yüngül. Bunun mən üzünün şirəsini, sarı hissələr görünür. Bax, görürsünüz, özünüz də görürsünüz ki, axır gedir. Ay, soba görürsünüz, axır gedir. Daha sonra isə xüsusi kimyəvi məhlul vurulur və faranın şüşəsinə ziyan vermədən üst qatı yumuşaq maçalka ilə təmizlənir və üzərinə xüsusi şəffaf məhlul vurulur. Bu məhlul faraları həm üzərinə dəyən yad cisimlərdən, həm də günəş şüalarından qoruyur. Hər işimizi, prosesimizi gördük, qurtardıqdan sonra deməli, bir dənə də məhlul var ki, onu da biz vurmalıyıq bu faranın üstünə ki, bunda sürüşkənlik yaratsın. Sonuncu mərhələdə. Sonuncu mərhələdə. Sürüşkənlik yaratsın ki, bunun üstünə düşən yad cisimlər qalmasın üstündə. Günün altında çox maşını saxlamasaq, yaxşı qulluq eləsək, bir il qalmalıdır. Bir il. Bir il. Faraların cilalanmasının qiyməti isə 20-40 manat arasında dəyişir.